Cənab prezident, bu vaxtınız xeyir olsun sizə. Sizə narahat edən Cəlilabad rayonu Həzi Aslanov, döngə 1, ev 14, Şərifov Aslan Zəkioğlu. Cənab prezident, sizin qəlbinizə dəyməsin. Çox sağ olun ki, siz bu 190 manatı xalqa, xalqın balalarına yardım edirsiniz. Qaldı ki, Sosial Təminat Naziri Sahil Babayev cənabları deyir, kimin torpağı var ona düşmür, kimin torpağı yoxdur ona düşür. Bax, budur bizim torpağı indiki vaxtda, bax, indiki vaxtda, indiki dövrdə budur bizim torpağı. Sahil Babayevə sual verin, əkdiyimiz zəmi indi biçilib satılmalıdır, xalq dolansın. Verdiyi torpaq, Allah rəhmət eləsin, cənab Heydər Əliyevi 1996-cı il avqustun 26-sına olan məlumat, ana mətnindən düşən körpüyə də torpaq verir. Verdiyi torpaq 72 sotdur. Mənim ailəm isə 9 başdır. 72-ni 9-a böləndə hər uşağa düşür 8 sot. Bu 8 sotla mənim balalarım nə yesin? Mən özümü çıxıram. Bəs xalq nə yesin? Xalq nə ilə dolansın? Xahişim budur sizdən. Tələbimiz budur sizdən. Sizdən kiçik məmurlar xalqı sizin üstünüzə qaldırır. Xahiş edirəm. Əgər siz xalqa hörmət edirsinizsə, bu 190-ı hər ailə başçısına verin. Qoy alsınlar. Cəmaat acdır, yalavacdır. Bu sizdən kiçik təbəqələr, yenə deyirəm, xalqı niyə dəli eləyir? Xalqı niyə çölə salır? Bir tərəfdən Sahil Babayev, bir tərəfdən icra nümayəndələri, heç kəs bu xalqa baxmır. Budur xalqın günü, budur. Bu xəstəlik dövründə bununla xalq, xalqın balaları qalar. Sabah bizdən uşaq tələb eləyər Azərbaycan Respublikası. Uşaq verin orduya. Yaxşı, mənim 5 nəvəm var, 6 nəvədir. Amma onun birinci çıxmaq şərti ilə qızdır. Bu 5 nəvəni mən bununla orduya göndərərəm. Mənim böyük övladımın 2 övladı var. Biri 10-cu sinif şagirdi, biri 8-ci sinif şagirdi. Ondan kiçikinin, biri 7-ci sinifi qutarır, biri 3-cü sinifi qutarır. Sabah bir gün Allah qoysa orduya yola salmağa. Bəs yaxşı, bu göy ot yeməklə mən orduya uçaq necə verim? Cənab prezident, xahişim budur, tələbimiz budur. Cəllabat xalqı, nəinki Cəllabat xalqı, vabşi Azərbaycanın bölgələri, Azərbaycanın rayonlarında hamısı vəziyyət indi budur. Tək bu sosial 190 manatlar kimlər üçündür, mənim başım çıxmır. Onda xahişim budur, onu da verin Sahil Babayevə. Qoy Sahil Babayev yesin, qoy döysün. Dəyə bu olmadı ki. Xalqa hörmət edirsinizsə, hamısına hörmət edin. Hamısına kömək göstərin, cənab prezident. Siz deyirsiniz, amma bunlar əksinə vurur. Siz deyirsiniz, bunlar əksinə vurur. Xahiş edirəm sizdən, cənab prezident. Xalqa hörmətiniz olsun, xalqa köməkliyiniz dəysin. Da yuxarıda Allah aşağıda biz səni tanıyırıq. Çox da cavansan. Çox da cavansan. Sən cavansan, ancaq sən Respublikamızın axsaqqalısan. Xahişim budur, cəmaata, xalqa kömək.